Şağ vaxt idi, 2.3 də, də oxuyardıq, qış vaxtı idi. Sinifə qar gətirməyə qoymazdılar müəllimlər. Bir dəfə necə oldusa, sinif qızlarımızdan biri əlində qarla girdi sinifə. Qar töküldü partanın üstünə. Müəllimə girdi ki, "A bunu kim idi? Bunu kim idi?" gördü ki, bunu gizlədik ki, bu qızı döyəcək. Sinifimizdə bir oğlan durdayağa öz boyuna götürdü, dedi müəlləmə, "Mən qar gətirmişəm." Müəllimə də onu yaxşıca döyüdü. O vaxt müəllimlər bizi döyərdilər. Sonradan o uşaq böyüdü, Qarabağ müharibəsinə getdi, tankist oldu, şəhid oldu. İndi də bizim həmin məktəb həmin o şagirdin, həmin o mənim sinif yoldaşımın adınadır. Bunu nə danışıram? Yadınızda saxlayın. İnsan mətanətli, düzgün, qorxmaz olur uşaqlıqdan. Sonradan heç kim mətanətli, heç kim qüdrətli olmur. Uşaqlıqdan bilinir. İndi baxaq görək bu Ramiz, iç formuləsindən deməyəcəm. Ramiz nəvəsinə toy eləyir. Toyunda da hamısı gördüyümüz kimi pullu, imkanlı, vəzifəli adamlar, hamısı. Nədənsə kasıb toy eləyəndə onun toyunda həm kasıb olur, vəzifəli də olur, dövlətli də olur, pulludur. Belə də hamı gəlir onun toyuna, kasıbın toyuna hamı gəlir. Amma nədənsə varlıların toyunda bir kasıb adam, bir vəzifəsiz adam görməzsiniz. Ramisin nəvəsinin toyunda bir insan gördünüzmü? Bir ki kasıb adam, tanımamış adam. Gördünüzmü? Xeyr. Çünki belə vəzifəli adamlar kasıb adamlardan elə uzaq dururlar ki, elə bilsən həmin adam xəstədir. Həmin adam yoluxucu bir şeydir, çumodur. Başa düşürsünüzmü? Elə qaçırlar belə adamlar. Kasıbdan elə qaçırlar. Nəsə sözüm onda yox. Ramis toy eləyib nəvəsinə çağırıb qoyum dostun, qohumun arxayn olduğu bilir deyəndə bu olmaz, səs çıxmamalıdır, söhbət bilinməməlidir, gizlidir axı. Qorxur axı. İndi çağırıb arxayn olduğu adamları ailəsi ilə çağırır. İndi Siyavuş da durub gəlir bura toyə öz ailəsi ilə, təsvir edirsiniz də ən yaxın adamı bilib də çağırıb bunu öz toyuna. Çağırıb toyuna bu da öz ailəsi ilə Siyavuş da gəlir. Otururlar, yeyirlər, içirlər, bir-birlərinə nə gözəl sözlər demirlər orada. Təsvir edirsiniz də, Siavuşdur Ramizin eşiqinə gözəl-gözəl toslar deyir. E, Siavuşun adına, Siavuşun e, Siavuşun Ramizin adına, onun şərəfinə toslar deyir. Sonra dağılıb gedirlər, qulaq asın ha. Bunun üstü açılır. Bunun üstü açılan kimi fikir verirsiniz. Siyavuşu çağırırlar ki, "Bəs sən getmişdin." deyir adamı töhmət eləyirlər də, düzdür də. Adamı töhmə, adam, adam səhv edər, düzdür, razıyam. Düz deyib. Adam səhv edər, adamı töhmət edərlər. Amma sonra nə inədi? <laughs> sonra başladı biabırçılıq etməyə. Başladı deməyə ki, "Bəs Ramiz belə adamdır, Ramiz düzgün oğlan deyil." Ramiz yalançıdır. Kişi yalançıdır. Təsəvvür edirsiniz də, durub, oturub bütün Azərbaycanla dünənləri evində oturduğu bir yerdə yemək yediyi, duz çörə kəsdiyi, eşkinə tost dediyi bir adamı bütün Azərbaycana biabür etdi ki, bu adam məy yalançıdır. Məy yalandan dedi ki, İlham Əliyev prezident də gələcək toyə, Prezident Əliyev də zəng elib, deyib ki, Allah xeyir üzü versin. Qorbağam. Bu bunu necə biabürçülük etdi? Təsvir edirsinizmi? Mən bilirəm nə qrib qalmışam. Birincisi o Ramiz götürüb yalandan bunad danışır, yalan danışır. Başa düşürsən bu oboyda yaşlı kişi yalan danışır. Hamisi ki prezident özü icazə verir. Prezident mənə xeyrduə verib ki, toy elə. Bu bir yalan bu oboyda kişi, bu oboyda adam. Təsvir edirsiniz, sadə dildə danışıram. Üstəlik, tutaq ki sənə yalan danışıb da, ay Siyabuş, tutaq çılapsa yalan danışıb. Sənə bir balaca basan kimi Barmaq basan kimsən, götürdüyün aləmə iyi verdin kisən. Mən eləməm şu an, mən günahkar deyiləm, məni aldadıb sən onu qoydun bağaza ki, sənə balaca əl vuran kimi sən bütün içüzünü çıxdın üzə ki. Mən bilirsiniz nə qurub qalmışam? Mən qurub qalmışam ki, bu cür savadlı, təmiz, aristokrat bir İlham Əliyev baxanda bilinirdi məsələn danışığı, söhbəti, danışığı, əməlləri. Onun ətrafına baxıram, bir dənə Dostoevski adam görmürəm mən onun ətrafında. Əgər siz görürsünüzsə yazın. Mən Mən bu adamlara balaca barmaq vuran kimi yiy götürür. Başa düşürsünüzmü? Balaca barmaq, balaca situasiya düşürlər, balaca. Görürsüz? İşdən qovudular, ətdələdiblər hamısını. Balaca bir situasiya olan kimi bunlar yoxa çıxırlar. Nə üçün? Çünki Dostoevski deyirlər, mətanətli deyillər, qururlu deyillər bu insanlar. Əvvəldən uşaqlıqdan bunlar bu vididilər. Bu, Belə böyüyüblər. Başa düşürsünüzmü? Mən qalıb qalmışam ki, bu nə komandadır? Yəni İlham Əliyevə baxır, mən bu insanları Vaqt anı çıxıram Allah'a ki, bu insanlarla, bu danışıqları ilə, bu cür söhbətləri ilə, bunların bir-birinə olan rəftarları ilə baxanda, indi birinci dəfə deyil ki, bunlar bir-birinə belə sözlər deyiblər. Bundan qabaq da olub da nəsin? Nə oldu bu günləri olmadı ki belə şey? Bunlar çox olub belə belə hadisələr. Necə olur ki, mən bu insanlarla bir də çayçıda oturmaram bu insanlarla. Yəni Allah haqqı deyirəm, bu insanlarla istəmir milyard pulları olsun, 5 dəqiqə oturmaram bu insanlarla. Yəni o qədər bular cılız insanlardır. O qədər bular aşağı insanlardır ki, xasiyyət tərəfdən deyirəm ha. Ola bilsin bir ata kimi, bir qardaş kimi, bəlkə də yaxşıdılar, bir e, ailə üzvü kimi yaxşıdılar, amma bir şəxsiyyət kimi bu insanlara baxıram. Mən görürəm ki, bir-birənlə də dostluqda əlləri var. Nə yoldaşlıqda əlləri var. Nə hörmətləri var bunların özündən böyüyə, nə subordinasiya saxlayırlar, nə milləti sevirlər, nə Xalqı sevmirlər, nə vətənnini, nə Allahı, nə Prezidenti heç kimi sevmirlər bu insanlar. Balaca əl vuran kimi də bir-birərinin qoyluları bağacaq. Bu nə cür insanlardır? 1 qram mətxanəsiz olsun, 1 qram dözümüzüz olsun. Niyə sattdın onu 2 dəqiqənin içində? O vaxt Siyavuş deyirdi ki, mənim oğlum var, 16 yaşında oğlum var və mən bütün o qədər düzgün oğlandır ki, mənim 16 yaşında oğlum ki, İmam Əli kimi bir oğlandı. Yaxşı gedib soruşaydın sorulmasa o 16 yaşında oğlundan, demisən, mən ondan öyrənirdim. Mən ondan düzlüyü ondan öyrəndim. Dirdin axı, aş yavuş. Bəs gedib soruşaydın da 16 yaşında oğlundan soruşaydın ki, olar mı deyim Ramiz Mehdiyevin mənə yalan danışmaq, olar mı Azərbaycana yaymaq. Nə qədər düzdürdünə, nəri bir yerdə yiyib içdiyini oğlanın dalınca danışmaq, bağaca qoymaq, birhabər etmək, bütün Azərbaycanda nə qədər düzdür. Sən onun ailəsinə, onun evinə gedimsən, çörəyin yemirsən. Başa düşmürəm, bilirsən necədir? E, sözümü Bəkidə dəqiq çatdıra bilmirəm. Mən İlham Əliyevin komandasına baxıram. Mən orada bir normal oğlan görmürəm. Bu qədər.